Salam əziz tamaşaçılar, hər birinizi xoş gördük. Ümid edirəm hər biriniz yaxşısınız. Biz də min şükür yaxşıyıq, həmd olsun Allahın hər günə min şükür olsun. Bu arada gözünüz də aydın olsun, axır ki Azərbaycanda dəniz mövsümü tam açıq şəkildə elan olundu. Dostlar, bugün sizə bir video çəkəcəm. Yəni gündəlik bir çox insanın həyatında gündəlik baş verən bir şeydir. Yanacaq dondurma məntəqələridir. Bugün sizə göstərəcəm ki, İsveçdə yanacaq doldurma məntəqələri necə işləyir, hansı proseslə yanacaq doldurulur. Bunları sizə göstərəcəm. İzləmədə qalın. Bura İsveçdir. Dostlar, istəyirəm sizə İsveçdə yanacaq necə əldə olunur, o haqda məlumat verim. Bildiyiniz kimi, İsveçdə neft yoxdur. İsveç benzini, dizeli alır. Bir çox neft istehsal edən ölkələrdən. Qiyməti Azərbaycanla müqayisədə təbii ki, bahalıdır. Amma nəzərə alsaq ki, əhalinin minimum yaşayış səviyyəsi ona dəlalət edir. Benzin və ya dizeli almaq o qədər də sıxıntı yaradır. İkinci bir məsələ odur ki, İsveçdə ətraf mühitin qorunması, havanın çirklənməsi məsələləri böyük önəm kəsb edir. O yüzdən İsveçdə dizel yanacağı bahalıdır. Və ondan da əlavə maşınlarda İsveç vergi tətbiq edir. Benzinlə işləyən maşınların vergisi dizel yanacağından işləyən maşınlara nisbətən ucuzdur. Amma bəziləri dizel yanacağının ekonom olduğuna görə dizel maşınlardan istifadə edir. Həmçinin məndə də maşın dizeldir. İndi isə yanacaq doldurma məntəqəsinə çatıram və yanacağı necə doldururlar onu sizə göstərəcəm. Baxın, mən artıq yanacaq doldurma məntəqəsindəyəm. Gördüyünüz kimi yanacaq doldurma məntəqəsində heç bir işçi yoxdur. Şəkildə görə bilərsiniz. Baxın, heç bir işçi yoxdur. Lövhədə də dizel yanacağının 95 markalı benzinin və 85 markalı benzinin qiymətləri göstərilir. Hə, önəmli olan dostlar yanacaq doldurma məntəqəsində işçilərin olmamasıdır. Bu da bir növ həm yaxşı, həm də pis deməzdim, biraz necə başa düşürsünüz, elə də qəbul edin. Azərbaycanla fərqi nəzərdə tuturam. İstəmirəm, yəni işçilərin olmamağı bir tərəfdən pisdir ki, Azərbaycanda bir çox gəncimiz yanacaq doldurma məntəqələrində işləyib, öz ailələrinə yəni çörək aparırlar. Bir tərəfdən də bəzi vicdanı olmayan, mənliyi olmayan insanlar var ki, yəni fırıldağa əl atırlar, yalanlara əl atırlar və insanları aldadırlar. Yəni bu iki səbəbdən gəlirəm ki, Azərbaycanda belə sistemin olması. Yəni burada özün maşını istədiyin qədər doğru şəkildə yəni yanacaq doldura bilərsən. İndi isə yanacaq doldurma prosesi necə gedir, onu göstərmək istəyirəm sizə. Demək olar ki, hər bir yanacaq məntəqəsinin öz belə kartları var. Bu depozit kartıdır. Bu kartın içində pul olur. Elə bir moment olur ki, yəni üstündə pul olmur. Kontonda yetəri qədər pul olmadığı üçün benzin doldura bilmirsiniz. Bu kartla sizə faizsiz, sırf faizsiz kredit verirlər. Yəni bu kartı aparata daxil eləyib kodu yığırıq.
Ve bu kadar sade, bu kadar asan. Kartı götürdükdən sonra yaxınlaşıb, yəni bildiyiniz proses. Yanacağı doldurdu. Dəyərli izləcilərimiz, maşına yanacağı doldurdu. Dostlar, baxın, dizel yanacağının qiyməti 13.88 kron edir. Haradasa 14 kron hesablasaq, 1 dollar 40 sent edir. Azərbaycanda da səhv eləmirəmsə 1 dollar 1 manat 70 qəpik civarındadır. Belə bir şeydir. Əsas məsələ, dostlar, baxın, şəraitin qurulduğu şəraiti göstərmək istəyirəm. Burada salfetlər var ki, yəni istifadə etdikdən sonra əllərinizi təmizləyib və zibil qablarına tuta bilərsiniz. Baxın dostlar, ümumi görünüşü göstərim sizə. Baxın. Məndən bu qədər dostlar. İnşallah növbəti videolarda görüşmək ümidilə. Özünüzdə müğayət olun və sonda sizdən kanalıma abunə olmağı, videoları bəyənməyi və aşağıda qeyd etdiyim sosial şəbəkələrdən, Facebook və Instagramdan məni izləyə bilərsiniz. Görüşərik. Özünüzdə müğayət olun.